Mən də İsmail rayonunda bu gözəl bağ evidir. Deməlidən hələ bu bağını çəkirəm. 14 sot bağıdır. Gördüyünüz kimi hər bir ağaçdan var. Ağaçlar yeni çiçəkləyir. Çox gözəl bir bağdır. Fındıq ağacı, heyva ağacı, əriy ağacı, alma ağacı, armud ağacı. Su da çəkilibdir ağaçları sulamaq üçün. Deməlidən burada hər bir şey, yəni bütün hər bir iş səliqə ilə görülüb. Bu da dediyim gibi, yenə bağın içində su varmaq üçün yenə bir krant qoyulubdur. Qoza ağacı, fındıq ağacı, armud ağacı, əzgili, fındıq. Deməli, burada da yenə burada da yenə həminki qaydada bu balaca bir evdir. Balaca deyəndə 3-4-ə. 3-4-ə evdir. Deməli, qarşısında da artırması var. Çox kivi bağı da var. Kivi bağı var. Bu da heyvə ağacıdır. Gözəl. Çox gözəl, bu da həyətdə yaxşı olub. Zaborudur, qapısıdır. Deməli, bu da çox gözəl yığılan bir otaqlı bağ evidir. Səliqəli tikilib, düz deyək. Tikilib, yaşayış olmayıb. Bu da üzəri də çay daşı ilə. Hə, döşəməsi deyil. Bu da deməlidən içərisidir, tam təmizlidir, qapının açarı ev sahibində olduğuna görə biz tam şəkildə için çəkə bilmirik. Bu da mətbəx üçün kanalizasiya xətti, işıq, hər bir şey qoyulubdur. Yay evi kimi belə deyək. Gün göz dincəlmək üçün. Amma bağ böyük olduğuna görə nə cür istəsəz şərait qura bilərsiniz. Deməli, bu hasar tam şəkildə bünürü ilə tikilib ki, üstündə ev qaldırılsın. Amma ki, sahibi fikrindən daşınıb satır buranı. Yəni də deyirəm, çox gözəl bir şərait var. İsmail rayonunda satılır. 14 sot həyəti, 3-4 otağı, hər bir şəraiti var. Bütün su xətlərdə işləyir. Su xətlərdə hamısı artizanla gəlir. Hər bir şeydə. Qaz xətti də var burada. Qaz xətti də var. İşığı, suyu, hər bir şey var. Yəni, su demək olar ki, dağdan gəlir. Hər bir şey var. Tam şəkildə.